1983-cü ildə Azərbaycanın görkəmli sənətkarı, Alovlu şairimiz Tofiq Bayram gözəl bir şeir yazmışdı. Bu şeiri o, sevdiyi sənətkarlara ithaf etmişdi və şeirin adını belə qoymuşdu: Nəğmə Çələngi. O sevdiyi sənətkarlardan demək olar ki, indi hamısı dünyasını dəyişiblər. Yalnız sevimlimiz SSR xalq artisti Zeynəb Xanlarovadan başqa. Dünyasını dəyişən sənətkarların ruhları şad olsun. Zeynəb xanım Xanlarova isə uzun ömür, can sağlığı arzu edirik. Və bizim çox böyük poeziya həvəskarımız, poeziya bilicisi Tahir İmran bu şeiri bir daha ifa etməyə məndən xahiş etdi. Mən də onun xahişi ilə bu şeiri bir daha oxuyuram. Nəğmə Çələngi. Yığışsın məclisə əhli urfanlar, gələnlər bir əhdə peymana gəlsin. Ruhlar təzələnsin, qaynasın qanlar, sevdalı könüllər cövlana gəlsin. Gəlsin ən sevimli oxuyan, çalan, ellərin dilindən mükafat alan, sənətdir əbədi yaşayıb qalan, qoy hamı bu fikrə gümana gəlsin. A dostlar, ən böyük arzuya çataq, xalqın zəhmətinə şirinlik qataq, nəğmə ilə nurlansın hər ev, hər otaq, günəş tez oyansın, yer cana gəlsin. Xahişim birinci çatsın Zeynəbə, ayağı altına döşüyüm qəbə, vurğundan söz açıb gəlsin o təbə, müşfiqin şeiri ilə meydana gəlsin. Məclisə can versin əhsənin tarı, torpağa indirsin qərib quşları, sarısim qəlblərin o şah damarı, ustadın əlində tüğyana gəlsin. Hacı tək yaranıb çalan yüz ola, layiqdir tarixə adı yazıla, yetim mizrabını tutun qızıla, çətin ki o bir də cahana gəlsin. Gəlsin vətəni üçün hər darxanım, o taydan həsrətlə mənə baxanım, qovuşsun Təbrizə Rübabə xanım, nəğməsi Arazdan bu yana gəlsin. Şövqət, cəhcəh vuran ana bülbülüm, elə yandırsın ki qalmasın külüm, başında tac olsun çiçəyim, gülüm, dönüb alqış dolu ümmana gəlsin. Buyursun qabağa ustad Əbülfət, səsi hər məclisə yaraşıq, zinət, ecazkar yaradıb onu təbiət, dərdlilər eşidib dərmana gəlsin. Elin nəğməkarı İslam oxusun, dilində ən gözəl misram oxusun, dağda bir yanıqlı muğam oxusun, buzlar da əriyib arana gəlsin. Xalqın ürəyidir Habil kəmanı, kərəm naləsidir ahı, amanı, quzuya döndərir pisi, yamanı, kafir də az qalır, imana gəlsin. Yaqubun öz yeri, öz aləmi var, könüllər oxşayan zili, bəmi var, qəmli ahəngində can mərhəmi var, daşlar da od tutub fəğana gəlsin. Sona bülbüllərə dil verən qədir, yeri silkəliyir, göyü titrədir, dəryalar yandıran odlu qətrədir, sədası zamandan zamana gəlsin. Qoşmada ələskər, sazda ədalət, biri yadigardır, biri əmanət. Bu nə təlatümdür, bu nə qiyamət, simlər bir insafa, amana gəlsin. Deyin Aşıq Əkbər gəlsin Qazaxdan, səsinə valihəm, gendən uzaqdan, yollarda qorxmasın qardan, sazaqdan, düşsə də çiskinə, dumana gəlsin. Aftandil qarmonu ruhlara qida, çalısı oynadır ayaqsızı da, qopsun barmağından min şirin nida, can cana qovuşsun, qan qana gəlsin. Varam Süleymanın zəngüləsinə, şalalələr kimi qaynar səsinə, Nazim yaraşıqdır dost məclisinə, qatıb öz səsini tufana gəlsin. Behşətin oylağı qədim gəncədir, göy gölün hüsnü tək ruhu incədir, nəfəsi xalqımın ürəyincədir, sinəsi odlana odlana gəlsin. Nəğmə bulağıdır Məhəmməd Bağır, üzündən işıqlı təbəssüm yağır. Könül, bu məclisə onu da çağır, qoy dönüb qıy vuran dərlana gəlsin. Qəlbim əsiridir hər gözəl səsin, varlığım titriyib necə əsməsin, Arif Məcnun kimi səhra gəzməsin, Leyli ilə qovboyun yan yana gəlsin. Şeirlə musiqi qoşa çələngdir. Bir cüt qanat kimi xalqa gərəkdir. Mənim bir evim var, o da ürəkdir. Gələnlər bu ada ünvana gəlsin. Yaşayaq gileydən, qeybətdən uzaq, gərəksiz hərcai söhbətdən uzaq. Ürəklə oxuyaq, vicdanla yazaq. Kim pozsa ilqarı, dərd ona gəlsin. Sizsiniz işığı sözün, ilhamın, pərvanəsi olun siz yanan şamın. Yığılın başına Tofiq Bayramın, adınız nəğməyə, dastana gəlsin.